Əgər birinci dərsdən xatırlayırsınızsə, print layout, full screen reading, web layout, outline və draft haqqında danışmışdıq. Bunlar görünüş rejimləri idi. Təzdən bir də həmin videoya baxıb, o hissəni təzdən təkrarlayarsınız. 5 dənə görünüş rejimimiz var. Miqyas düymələrinin yanında da gördüyünüz kimi bu düymələr var. Bunlar da mütləq şəkildə təkrarlayırsınız. Və biz artıq show lent qrupu ilə davam edirik. Göstər, nəyi xətt keçiləri? Tor xətlərini. Tor xətləri çapda görsənmir, ha? Yadda saxlayın onu. Çap üçün deyil yəni. Misal üçün, tutaq ki, fiqurlarını işləyirsiniz və sizə lazımdır ki, fiqurlar, balaca-balaca fiqurlar qoymuşsunuz buralara, bir düz xət üzrə yerləşsinlər. Bax, bu kimi əməliyyatlarda və s. artıq kömək edir bizə ki, səliqəli iş görək. Tor xətləri, bir də navigator paneli. Navigator paneli keçən dərsdə xatırlayırsınız, başlıqlara stillər, effektlər verirdik. Və başlıqlar görsənirdi orada, sol tərəfdə. Və hər hansı bir başlığın üstünə vurub, həmin başlığa keçə bilirdik. Belə, bu şəkildə. Amma bunu açıb bağlamaq üçün navigator panelindən istifadə edə bilərik. Panelin özünün X düyməsi var. Oradan da bağlaya bilərik. Sonra buradan təzdən açıb bilərik təbii ki. Və navigatorda 3 dənə tab var. Biri sənədin başlıqlarını göstərir. O birisi sənədi kiçik eskiz formada, bax, sənədin səhifələrini göstərir. Bir də find var idi. Find. Ctrl F. Hər hansı sözü tapırdıq. Məsələn, kontrol yazdım bura. Belə. Bir də axtarışın nəticələrini. Bax, səhifələr, axtarışın nəticələri, səhifələr və başlıqlar. Bunu da bağladıq. Növbəti lent qrupumuz adlanır Zoom. Miqyas. Bunu vuranda Zoom adında pəncərə açılır. Birinci dərsdə baxmışıq bu pəncərəyə. Artıq danışmayacağım. O birisi 100% düyməsidir. Elə adından görsənir də miqyası 100% eləyir. One page, bir dənə səhifə göstər, iki dənə səhifə göstər və səhifə genişliyi qədər miqyasını nizamla. Səhifə genişliyi, yəni səhifənin kənarları görsənsin, yerləşsin bura. Və gəldik sağa, makros, ən sağa. Deməli, belə bir şey var. Kitabda ən sonuncu videoya baxarsınız, orada makros izah olunub. Məndə makros hal-hazırda işləmir, ona görə makrosu göstərə bilməyəcəm sizə. Makrosu nədən ötürü istifadə edə bilərsiniz? Hər hansı bir iş görürsünüz, məsələn, uzun bir, tutaq ki, bu kimyada zadda karbon birləşmələri və s. olur, məsələn, nəsə çəkirsiniz, nəsə qurursunuz, amma çox əziyyətli bir işdir. Həmin işi makroslaşdıra bilirsiniz. Yəni, Word onu əzbərləyir, Word-un funksiyasına çevirirsiniz. Və nə vaxt lazım olsa, makrosların içinə gəlib view makros deyirsiniz, yaratdığınız makrosların siyahısı çıxır. Həmin makrosu seçib, run deyəndə Word avtomatik o işi görür. Yəni, sən tutaq ki, bir saat əziyyət çəkmişsən Word-də, nəsə bir cədvəl, nəsə bir formul, nəsə bir şəkil quraşdırmışsan, yığmışsan, onu makroslaşdırsan, Word onu əzbərləyir, öz funksiyası kimi beyninə yazır. Və nə vaxtsa gəlib makrosların siyasından həmin şeyi tapıb, run desən, avtomatik olaraq kursorun olduğu yerdə həmin işi görəcək, həmin obyekti əlavə eləyəcək, həmin şəkli, həmin cədvəli artıq nə düzətmişsənsə. Hal-hazırda məndə işləmir. Ona görə göstərə bilməyəcəm, amma kitabda videosu var. Ən Word-ün ən sonuncu QR kodunu tapsaz, onun içində makroslar necə işləyir, onu görəcəksiniz. Testlərdə, model sualda var, belə soruşur. Test-test istifadə olunan əməliyyatların avtomatlaşdırılması üçün hansı düymədən istifadə olunur? Test-test istifadə olunan əməliyyatların avtomatlaşdırılması. Bəli. İndi gəldik window, pəncərə, lent qrupumuza. Hal-hazırda bir dənə Word pəncərəmiz var. Əgər mən buradan New Window deyəsə olsam, gedək başa, New Window deyəsə olsam, eyni sənədi, bax, arxadaşını görsünüz, mətin hissələrinin seçilməsi. Bax, bu da mətin hissələrinin seçilməsidir. Eyni sənədi yeni bir pəncərədə açır. Eyni sənədi, cari sənədi, cari məzmunu yeni bir Word pəncərəsində bir dənə də göstərdim. Açacaq. Bağladıq. Biraz burada qarışıq gedəcəm. Gəldim bura. Split, bölmək. Word-ün iş sahəsini iki müstəqil hissəyə ayıra bilərsiniz. Bunu klikləyirsiniz və boz sərhədli görsünüz, bax, kursoru hərəkət etdirəndə belə aşağı-yuxarı gedib gəlir.
Bak bura klikleyirəm. Word'ü böldü. Kursoru aşağıya koyuram. Aşağıda başlayıram gəzməyə. Yuxarıda donub qalıb görürsünüz. Məsələn burada önemli bir şey var. İstəyirəm gözümün qarşısında olsun. Aşağıda da başlayıram gəzirəm. Veya tutaq ki 7-ci səhifədə yazdığım bir şeyi 15-ci səhifədən təzədən izahını vermişəm. Baxıram görüm tam məntiqli olaraq üst üstə düşür buradakılar yoxsa yox. Belə. Hər bir hissənin üzərində belə ayrı-ayrı gəzə bilirsiniz. Bax bu şəkildə. Və bayaq split idi, indi remove split. Yəni bölgünün ləğv elə deyir. Bunu da həllədik. Obst düymələri göstərə bilməkdən ötürü mənə lazımdır təzə bir Word pəncərəsi. Bir dənə də Word pəncərəsi açdım. Burada heç bir şey yoxdur gördüyünüz kimi. Gəldim view-ya. Pəncərəni dəyişdir. Bax bunu vuranda Word pəncərələri çıxır buradan. 3 dənə olsa 3 dənə, 4 dənə olsa 4 dənə çıxacaq. Və bax buradan belə aktiv olan Word pəncərələrinin birindən digərinə bax belə keçə bilərsiniz. Bu da belə. Gəldik bura, Arrayjol. Bunu vururam. Boş sənəddir. Aşağıdakı da içində məlumat olan sənədimizdir. Birini aşağıda, birini isə yuxarıda bizə göstərir. Gəldik View Site by Site. Yanmayan göstər. Bu. Sənədin birini sağa, birini sola qoydu. Çox yaxşı bir xüsusiyyətdir əslində. Bax, bura gəlib belə kursoru bura qoyub belə gəzəsi olsanız, hər iki sənəd eyni vaxtda hərəkət edir. Baxın. İndi kursor bax bu bir sənədin üstündədir. Buradadır. Bunu belə aşağı çəkəndə o birisi də aşağı yuxarı gedir. Belə sinxronlaşdıra bilirsiniz. Burada sinxronlaşdırma düyməsi var elə. Sinxronu söndürəsi olsanız tək-tək aparıb gətirə bilərsiniz. Yandıranda ikisi bir yerdə sinxron hərəkət edirlər. Təzə yaratdığımız sənəddir. Hə, bildim. Və bunların misal üçün buradan gəlib ölçülərini də dəyişə bilərsiniz. İndi gördüyünüz kimi düymələr bura tam yerləşmədi. Bax, gəlib buradan Reset Window Position pəncərə mövqeyini bərpa ilə deyəsə olsanız qaytarır öz əvvəlki formatına. Təzədən View Site by Site deyəsə olsanız rejimlər verir. Və qayıdır ilkin vəziyyətə. View amma düşə bilən bir hissədir və bu danışdıqlarımı ona görə diqqətli şəkildə yadda saxlamağa çalışın. Qarşımıza çıxa bilər. Belə. İndi istəyirəm videonu saxlayım. Sonra yenə də kimin nə sualı sözü varsa soruşar.